Türkiye'nin en iri şehirlerinden biri olan İstanbul'un merkezinde baş veren bu partlayış hakkında en son haberleri bize bu ülkedeki emektaşımız Perviz Sultansoy çatdıracak. Hal-hazırda biz onunla canlı bağlantıdayıq. Perviz, her vaxtınız xeyir olsun. Sultan Ahmet Meydanında baş veren partlayış hakkında en son haberleri elə səndən alaq. Əfsanə, ilk önce onu deyim ki, Türkiye'de bu məlumatları yaymaq için efir qadağası qoyulub, yəni yayın yasağı getirilib. Biz isə xarici mətbuat olduğumuz için buna o kadar da mani olmurlar. Hal-hazırda yəqin ki, səslərdən eşidirsiniz, hələ də burada təcili tibbi yardım maşınları gəlib gedirlər. Çox təəssüflər olsun ki, bir çox yerlerde artık cansız bədənlərin hissələrini də biz burada gördük, şahid olduq. Buradaki şahidlərlə danışdıq, indiyə qədər belə bir məlumatımız var ki, kamikadze herhalde bu hadisəni törədib. Hal-hazırda məndən arxada Sultan, Ayasofya meydanını görürsünüz və Sultanahmet meydanı ilə Ayasofya meydanının tam ortasında baş verib hadisə və buraya Türkiye'nin turistik qonaq evi deyə bilərdik. Türkiye turizminin evi deyə bilərdik və hal-hazırda 20 nəfərdən çox yaralının olduğu və 10 nəfərdən çoxunun da isə vəfat etdiyi məlumatını verə bilərik və deyim ki, vəfat edənlər arasında da, yaralılar arasında da çox sayıda turistlər var. Əfsanə? Pərviz, bəs Sultanahmet meydanında baş verən partlayışın səsi digər istiqamətlərdə də duyulubmu? Əlbəttə, biz şahidlərlə söhbət elədik və bu əraziyə 2 kilometrə yaxın belə deyim ki, ərazi bildiyiniz kimi yollar bağlıdır hal-hazırda da və sadəcə insanların artıq bu dəqiqələrdə müxtəlif ərazilərdə ayaqla gəzməsinə icazə verirlər. 2 kilometr məsafədən belə bir səsi heç bir zaman eşitməmişdik deyə məlumatları verildi və onu da deyə bilərəm ki, əfsanə, ölü sayının artacağı da istisna edilmir. Pərviz, bəs dövlət rəsmilərindən reaksiya var mı? Sadəcə Səhiyyə Nazirliyindən açıqlama edildi. Bir neçə xəstəxananın boşaldığı və belə deyim ki, ilk olaraq buradakı yaralılara yardım olunacağı, dəstək olunacağı məlumatı verildi və onu da deyim ki, havadan da helikopterlər gəlir. Bəzən hadisə yerinə helikopterlər də enirlər və həmin ərazidə də araşdırmalar davam edir. Amma dövlət rəsmilərinin hələ ki heç bir açıqlamasını görməmişik. Çünki dediyim kimi artıq bu məlumat vermək üçün Türkiyədə müvəqqəti olaraq efir qadağası qoyduq. Əfsanə? Pərviz, və son olaraq bir məsələni də səninlə dəqiqləşdirmək istəyirəm. Ümumiyyətlə, kimdən şübhələnirlər? Yəni, bu terror aktını öz üzərinə götürən hansısa bir qruplaşma var mı? Hələ ki, heç bir qruplaşma yoxdur, əfsanə, amma böyük ehtimal ki, IŞİD-in törətdiyi də bildirilir. Buradakı gəzən, yəni məlumatlara görə, bu, belə deyim ki, Türkiyəyə düşmən olan dövlətlərdən birinin etdiyi də bildirilir. Türkiyədə ara qarışdırmaq məqsədilə və Türkiyə turizminin sonunu gətirmək istəyənlər bu hadisəni törətdiyi də belə deyim ki, heç də şübhə doğurmur. Çünki bura və Sultanahmet meydanı turizmin göbəyiydi. Çox sağ olun Pərviz, təşəkkür edirik. Doğrudan da ağır faciədir və ölənlərə, dünyasını dəyişənlərə Allahdan rəhmət diləyirik. Dünyanın heç bir yerində belə bir terror aktı olmasın deyirik.